bizim ordu qurculuğu prosesi devam edecek ve Ermənistan da bilmelidir. Ne kadar o silah alsa da, ne kadar ürək dirək onlara verseler de, eğer bize karşı her hansı bir təhlükə mənbəyi olsa, biz dərhal o təhlükə mənbəyini məhv edəcəyik. Və mən bunu gizlətmirəm ki, sabah heç kim deməsin ki, nəsə gözlənilməz oldu. Qoy eşidən eşitsin ki, biz görsək ki, bizə qarşı real təhlükə, o Fransanın sınıq salxaq bastion maşınları, o konserv bankaları yox, real təhlükə yaransa, biz preventiv addımlarla o təhlükəni istənilən nöqtədə məhv edəcəyik. Mahir siyasetçiler həmişə reallıqla çok etibarlı münasibet qururlar ve onlar anlayırlar ki, məhz bütün atılacak adımlar reallıqdan irəli gəlməlidir ve onlarla hesablaşmaq lazımdır. Təsadüfi deyil ki, öz müsahibəsində Prezident Silahlı Qüvvələrimizin Ali Başkomandanı İlham Əliyev bütün ağırlı, bütün problematik məsələlərə münasibet bildirerek ilk növbədə ölkəmizin həm təhlükəsizliyini, həm də vətəndaşlarımızın təhlükəsizliyini ön plana çekir. Bu, dövlət başçısının əsas prioritetidir. Və bu səslənən fikirlər hamısı tək bizim daxili auditoriyaya ünvanlanmayıb. Onlar həm də xaricə, digər qüvvələrə, digər ölkələrə, bizim qonşuların hamısına ünvanlanıb və onlar bilməlidirlər ki, bu mesajların arxasında əməli işlər, böyük təşəbbüslər və həm də strateji resurs cəmləşib. Salam, axşamınız xeyir, hörmətli tamaşaçılar. Bilirsiniz ki, Prezident İlham Əliyevin yerli televiziya kanallarına verdiği müsahibə artık tək ölkə daxilində deyil, həm də xaricdə böyük rezonans doğurub. Çünki həqiqətən də bizim bölgə ilə bağlı çox böyük gözləntilər var. Bəli, bu regionda Azərbaycan əməlli söz sahibidir, özünə güvənir, öz potensialını durmadan artırır və biz öz gücümüzü ona göre artırmırıq ki, kimlərəsə hədə qorxu gələ, ya kimlərəsə təhlükə törədək. Xeyr, biz ilk növbədə öz təhlükəsizliyimizi qoruyuruq və həqiqətən də Azərbaycan modeli bu istiqamətdə özünə böyük bir rəğbət qazanır və ona böyük diqqət yönəlib indi. Və biz bir daha göstəririk ki, sülh uğrunda əgər mübarizə getməlidirsə, ilk növbədə gərək özümüz güclü olaq və istənilən təhdidlərdən həm özümüzü, həm digərlərini, qonşularımızı da qoruya bilək. Və bu istiqamətdə də əlbəttə ki, ilk növbədə Ermənistan, onun siyasi rəhbərləri gərək Prezident İlham Əliyevin son mesajlarını nəzərə alsınlar və bir daha reallıqla öz münasibətlərini, öz kontaktlarını düzgün qursunlar. Çünki xülyalara qapılmaqla, illüziyaları qurmaqla onlar heç bir şeyi əldə edə bilməyəcəklər. Və ona görə də Prezident artıq bütün xəbərdarlıqların hamısını edir ki, sonradan onlar peşmançılıqla üz-üzə qalmasınlar. Qalsalar da bu onların öz problemidir. Bir günləri biz təbii ki, Prezident İlham Əliyevin televiziya kanallarımıza verdiyi son müsahibəsinin müzakirəsini keçiririk əsas məsələdə və bizim studiyamızın qonaqları artıq söhbətə, diskusiyaya hazırdılar və mən onları sizə təqdim edirəm. Qafqaz Beynəlxalq Münasibətlər və Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Araz Aslanlı, hərbi ekspert Elmar Hüseyn və Prezident yanında Dövlət İdarəçilik Akademiyasının müşaviri, siyasi şərhçi Zaur Məmmədov. Mən sizi bir daha salamlayıram, hörmətli qonaqlarımız və təşəkkürümü bildirirəm ki, bugünləri bizim studiyamıza təşrif gətirmişsiniz. Mən istərdim ilk növbədə Elmar müəllim sizdən başlayaq. Hə. Çünki elə bizim söhbətə girişimizlə ki, biz Prezidentin sözləri ilə, fikirləri ilə proqramımıza başladıq. Əlbəttə ki, bu bizim hamımız üçün ən vacib məsələdir və həm də dünya birliyi qarşısında biz həm də məsuliyyət daşıyırıq. Çünki əgər ölkəmizin ətrafında, bölgəmizdə təhdid törədən qüvvə varsa, ona da kənarlardan rəvac verənlər varsa, deməli biz bir daha bildirməliyik ki, yəni bizimlə o odlu silahlar vasitəsilə danışmaq, bizə hədə qorxu gəlmək mümkünsüzdür. Və mənə elə gəlir ki, bax burada dövlət başçısının dediyi bütün fikirlər hamısı aydın səslənir və onları adekvat tərzdə də qəbul etmək lazımdır. Necə bilirsiniz? Bax, qarşı tərəf, Ermənistan, onun havadarları, bunlar yenə də bu yeni ildə ki, biz artıq 2023-ün böyük zəfərləri haqqında danışdıq, biz onları bütün dünyaya
yaydıq, göstərdik və bildirdik ki, bizim yolumuz düzgünlük yoludur. Biz heç kəsə təhdid törətmirik. Biz yalnız müdafiədən fəal müdafiəyə keçmişik ki, öz mənliyimizi qoruyub saxlayaq, dövlət suverenliyimizi bərpa edək. Bax, bunların bu oyunları yenə mi davam eləyəcək? Cənab Prezidentin ifadə etdiyi preventiv tədbirlər dedikdə yadıma lokal antiterror tədbirləri düşdü. Bunu açıqlama gətirməmişdən qabaq, eyni görüşdə Cənab Prezidentin digər ifadəsini qeyd etmək istəyirəm ki, Fransanın şayələr yaydığı, yəni Azərbaycan Ermənistanın ərazisində girəcək, qoşunları yerdəcək, hər hansı götürəcək. Cənab Prezident açıq şəkildə ifadə etdi ki, bu elə Fransa tərəfindən və ermənilərin sizin qeyd etdiyiniz kimi havadarlarının çıxartdığı bir şayədir, bir yanlış məlumatdır. Yəni Azərbaycan heç bir dövlətin ərazi bütövlüyünə qəsd etməyib və bundan sonra da o fikirdə deyil. Bunu mütləq şəkildə qeyd edək ki, biz yenə sülh danışıqları mövqeyində bu sərt mövqeyimizi qoymaq. Amma preventiv zərbələr cümləsi hərbi taktiki termindir və strateji hədəflər üçün nəzərdə tutub. Cənab Prezident isə preventiv tədbirlər qeyd etdi. Bu o deməkdir ki, qabaqlayıcı, əl bastiyon silahları hər hansı bir sərhədlərimizə yaxın bir məsafədə. Məsələn, o silahın üstündə elə bir qurğu var ki, 5 kilometr, 7 kilometr, 11 kilometrə qədər bizim müşahidə məntəqələrimiz, içində əskərlərimiz olan məntəqələrə zərbələr endirə bilər. Yəni, biz artıq şəhid verəcək yəni, formada yolumuzu davam etmirik. Ona görə də buna mütləq şəkildə həm ərazi bütövlüyümüzə, həm də ordumuzun mənsublarını qorumaq üçün preventiv tədbirləri qeyd etdi. Bu müdafiə xarakterli, yəni sizin dediyiniz aktiv müdafiə keçid formasıdır. İkinci bir istiqamətdən qeyd etmək istəyirəm ki, hal-hazır ki, vəziyyət sadəcə 1920-23-cü illərin tarixlərini oxusaq görərik ki, bizim başımıza siyasi nə qədər oyunlar açıblar. Və nə üçün Cənab Prezident bunun kökdən həllini istəyir? Bunun bugün mətbuatı açıqlama verməklə müxtəlif ekspertlər, müxtəlif şəxslər, insanlar bugün televiziya kanallarında bu açıqlamaları verməyə çalışır. Amma bugün ən dəqiq mövqeyi biz Cənab Prezidentin çıxışlarından gördük. Sülh danışıqlarına qarşı Cənab Prezidentin fikirlərini bildik. Baxın, bir-birinə uyğun olmayan xarici mətbuatın, xarici havadarların, ermənilərin havadarların fikirlərini qoyuruq ortaya. Cənab Prezidentin təbirincə, ifadəsincə. Deyir, yolu Ermənistandan keçməsinə mani oldunuz. Biz bu yolu İrandan keçməsini təşkil etdik və təməl körpüsü atdıq. Və siz deyirsiniz ki, hardan keçirsə keçsin, Ermənistandan keçsin, İrandan keçməsin. Və necə oldu biz 3 ildir deyirik bu Ermənistandan 10 noyabr kapitulyasiya haqqının əsasən kommunikasiyalar açılsın, yollar açılsın Azərbaycandan Azərbaycana. Siz yox deyirdiniz. Yaxşı, onda İranla Ermənistanın Zəngəzurda, Sünük bölgəsində açılacaq konsulluğu üçün niyə Ermənistana təsir etmədiniz? Bax, bu fakt çox böyük bir məsələni qoyur ortaya ki, yəni sizin məqsədiniz bölgədə sülhə xidmət etmək deyil. Və biz məcburuq ki, burada, bu üç il ərzində ordumuzu gücləndirdi, siyasətimizi gücləndirdi və Cənab Prezidentin hər ifadəsində tarixi həqiqətlərin üzə çıxarılmasından, erməni məkirlərinin üzə çıxarılmasından və bir məsələni də qeyd edim, dayanacağım burada, güzgü formasında qoşunların çəkilməsi məsələsi məhz 21-ci, 22-ci illərdə noyabr aylarında baş vermişdi. O güzgü vasitəsilə geri çəkilmədə ermənilər qoşunları yeritdi Zəngəzura. Biz bu tarixi, geri tarixi səhvlərə getməyəcəyik. Ona görə də Cənab Prezident ifadə etdi, bir mənalı ki, durduğumuz mövqeylərdən geri çəkilməyəcəyik və belə baxanda biz öz ərazi bütövlüyümüzü təmin etmişik. Əlbəttə, burada təbii ki, Azərbaycan Respublikasının siyasi rəhbərliyi həm tarixi məqamları göz önündə saxlayaraq, paralellər aparıb və dərin təhlil hesabına, demək, biz artıq elə bir yetkin platforma, mövqeyi formalaşdırmışıq ki, ona heç bir qüvvə bir qeyd edə bilməz, ona bir irad tuta bilməz. Çünki həm də elə prezidentin təbirincə desək, biz düz yoldayıq, biz heç bir qaydanı pozmamışıq. Siz nəyə edəcəksiniz? Amerika gətirib burada qoşun mu saxlayacaqsınız? Yox, həndi onların, amma burada... Necə saxlayacaqsınız? Bizim öz ərazimizdir. Kimlə istəyirik, kommunikasiyalar açırıq, keçidlər açırıq, dəhlizlər açırıq. Gözəl bir ifadə etdi. Dedi, bizim dəhlizimiz var Rusiya ilə, İranla. O demək deyil ki, biz onların arasında qəsd edirik. Bu dəhlizdir, humanitar bir dəhlizdir. Bəli, və tarixi təcrübə də çox şeyləri anladır bizə. Yəni, bütün o ağırlı məsələlərin semantikasını haradasa açır və göstərir ki, necə hərəkət etmək lazımdır.
Və tarixi təcrübədən də biz bilirik ki, sülh məsələləri ətrafında manipulativ siyasət aparan qüvvələr, dövlətlər heç vaxt uğur qazanmırlar. Əksinə, onlar itirirlər. Özləri, öz kisəsindən verməli olurlar. Bax, Araz müəllim, indi biz o sülh məsələsi, sonra sülh danışıqları və sülh müqaviləsi ətrafında görürük. Nə dərəcədə Ermənistan spekulyasiyalara varır. Kənardan ona verilən təlimatları müxtəlif tərzdə interpretasiya etməyə çalışır. Güya bunlar elə bir görüntü yaradırlar ki, ciddi şəkildə bu məsələ ilə məşğuldur. Amma əslində elə deyil. Necə bilirsiniz? Bax, 2023-cü ilində ki, biz elə o müsahibədən, prezidentimizin müsahibəsindən artıq vacib qənaətləri, vacib təfərrüatları çıxarırıq. Bax, o bədnam təcrübə 24-də mi yenidən qüvvəli olacaq, yoxsa artıq axı, hər şeydən insanlar, elə siyasi liderlər özləri də yorulurlar. Bilirsiniz, o oyunbazlıqdan da yorulurlar. Yenə bir yeni ildə də bunlar bu yolla, bu metodika ilə gedəcəklər. Yoxsa yox, yoxsa artıq bunlara hər şey aydın olmalıdır ki, yəni geriyə yol yoxdur. Yol ancaq irəliyədir, sülhə doğru və burada örtülü bazar prinsipi də işləməyəcək. Bəli, əslində təəssüf ki, o ehtimal hər zaman var. Amma 2024-cü il üçün 2024-cü ilə qədər ki, mərhələdən fərqli olaraq o ehtimal daha azdır. Yəni son 100 ili, 100 ildən bir qədər artıq müddəti götürsək, ilk dəfə Azərbaycan ilə Ermənistan arasındakı sülhün əldə olunma imkanı bu qədər yaxındır, bu qədər realdır. Bu günə qədər ki, mərhələdə, yəni xüsusən o lokal xarakterli son antiterror əməliyyatına qədər və ondan sonra cənab prezidentin Xankəndində Azərbaycan bayrağını uzatması və Zəfər Paradının Xankəndində keçirilməsi. O mərhələyə qədər regionla bağlı planları olan müxtəlif dövlətlər müəyyən vasitələr, alətlər yaratmışdılar. O alətlərdən istifadə edərək həm Azərbaycan ilə Ermənistan arasında, həm ümumilikdə regionda sülhü, sabitliyi və əməkdaşlıq mühitini pozmağa çalışırdılar. Buna təəssüf ki, nail olurdular. SSR-i dağılan mərhələdə Azərbaycan ilə Ermənistan arasında normal münasibətlər də ola bilərdi. Azərbaycan və Ermənistan bəlkə regional əməkdaşlıq nümunəsi ortaya qoya bilərdi. Enerji layihələri, transport layihələri birlikdə reallaşdırıla bilərdi. Amma bunda maraqlı olmayan kənar qüvvələr məhz Ermənistan vasitəsilə regionda təxribat törətdilər. İşğal prosesinin reallaşmasına kömək elədilər. Ermənistan uzun müddət Azərbaycan ərazilərini işğal altında saxladı və onlar müəyyən mənada niyyətlərinə bir qədər nail oldular. Amma Azərbaycan ki, ağıllı strategiya ilə, düzgün siyasət ilə cənubdan, İran istiqamətindən müəyyən addımlar attı, şimaldan, Gürcüstan istiqamətindən müəyyən addımlar attı, həm transport baxımından, həm enerji layihələri baxımından və gördülər ki, niyyətlərinə tam çatmırlar. Amma fikirləşirdilər, bir dənə alət qalıb. Dırnaq arası artıq tarixə qovuşduğu üçün deyirəm, Qarabağ problemi var ki, bunlar fikirləşirlər, nə vaxtsa bundan istifadə edərək Azərbaycanın siyasətinə mani olarıq, Azərbaycan Türkiyənin birlikdə reallaşdırdığı böyük layihələrə mani olarıq. Azərbaycan 2020-ci ildə o planı əsasən ortadan qaldırdı. Ermənistan 2020-ci ildən sonra tam sülhə gəlməməsinə səbəb olan məqamlardan biri Xankəndi və ətrafındakı o proseslər idi. Bizim arzulamadığımız proseslər, o təxribatın davam etməsi, Laçında postun qurulması, nəzarət məntəqəsinin qurulması, daha sonra lokal xarakterli antiterror əməliyyatı ilə birlikdə bütün Azərbaycan əraziləri üzərində suverenliyin təmin olunması Ermənistanın özü üçün də, Ermənistanı təhrik eləyən qüvvələr üçün də əslində bir siqnaldır. Cənab Prezident az öncə dinlədiyimiz çıxışında dedi, yəni Ermənistanı kimlərsə təhrik edə bilər, kimlərsə təhrik etmək məqsədi ilə silahlandıra da bilər. Amma hər təhrik daha ağır bir zərbə ilə demək, cavablandırılır. Hər təhrik. Üzr istəyirəm, Araz müəllim. Özdə burada Ermənistan çox yüngüllüklə, böyük həvəslə o avantyuralara gedir. Fransanın avantyurasına, digər ölkələr. Amma onların özü, yəqin ki, anlayırlar ki, o kənar qüvvələr Ermənistanın özünün cibindən xərcləyir. Və Ermənistanı tükəndirirlər. Bəli, əslində... Onların da resursu tükənir. Amma Ermənistan hələ ki, ayrılıq göstərmir ki, bunu anlasın və desin ki, birisi nə var. Bizə mani olmuyor, biz qonşu ilə gələk münasibət quraq. İşğal dövründə başqa məsələlərdə itirdiklərini görürdülər. Amma belə bir xülyaları var idi ki, bəs ən azı Azərbaycan ərazilərinin bir hissəsini işğal etmişik indi. Ya işğal, bəzən işğal da deyirdilər, bəzən də ələ keçirmişik deyirdilər. Yəni, bir az bununla özlərini ovundururdular. O məntiqsiz, ziyanverici, beynəlxalq hüquqa zidd siyasətlərinə baxmayaraq, bir qədər özlərini ovundururdular.
Ama hem 44 günlük müharibədən sonra, hem xüsusən bu son hərbi əməliyyatlardan sonra, antiterror əməliyyatından sonra bu vəziyyət dəyişdi artıq. Bu... Üzr istəyirəm, Araz müəllim, bir vacib məqama toxundunuz. Mənə elə gəlir ki, Ermənistan həm də bir günləri işğal olmamış ölkədir. Yəni faktiki olaraq öz ixtiyarını idarə etmə baxımından. Bəli, kənardan onu belə deyək. 91-ci ildə çox pərlənmiş formada işğal edirlər və onun əli ilə öz işlərini görürlər. Bəli. Əslində 91-ci ildən sonrakı mərhələdə onların düşdükləri vəziyyət Ermənistan bəzi siyasətçiləri tərəfindən 90-cı illərdə də, 2000-ci illərdə də qeyd olunmuşdu ki, biz Qarabağı alıb, onların dilindən deyirəm, böyümək istəyirdik. Amma Ermənistanın özünü itiririk. Yəni, birbaşa Ermənistanın özü üçün işğal ifadəsini işlətməsələr də, yəni Ermənistan siyasəti özü tərəfindən müəyyənləşdirilməyən, burada söhbət həm hərbi siyasətdən gedir, həm diplomatiyadan gedir, həm iqtisadi siyasətdən gedir, özü tərəfindən müəyyənləşdirilməyən bir ölkədir. Və bundan qeyd eləyək ki, bütün o tənqidlərimizə baxmayaraq, bundan narahat olan Ermənistanda bir kütlə var. Xüsusən gənc kütlənin içində Ermənistanın siyasətinin uğursuzluğunu düşünən, bundan qurtulmalı olduqlarını düşünənlər var. Amma təəssüf ki, cənab prezidentin də qeyd elədiyi Fransa kimi müəyyən dövlətlər israrla Ermənistanı avantüriyaya sövq etmək istəyirlər. Amma sizin o sualda qeyd etdiyiniz məqam 2024 daha öncəsimi? Məncə 2024-də biz daha ümidli girmişik. Özümüz baxımından əminik. Yəni Ermənistan təxribat törətmə potensialı yoxdur. Nə qədər silahlansa belə, xüsusən Azərbaycanın indi artıq o qeyd olunan qabaqlayıcı zərbə strategiyasını mən səhv xatırlamıramsa, ilk dəfə açıq şəkildə bu prezident səviyyəsində qeyd olundu. Qabaqlayıcı zərbə indirmə strategiyasına. Tədbir. Bəli. Yəni, bu dünyanın müxtəlif dövlətləri bunu başqa kontekstlərdə işlətmişdir, amma ilk dəfə beynəlxalq hüquqa tam uyğun bir kontekstdə bu işlədilir. Bu həm də prezidentimizin dilindən əgər bu səslənirsə bu fikir, deməli, dövlət başçısı həm də xatırladır ki, təhlükələr var, onlar mövcuddur. Və buna görə, əslində, Azərbaycanın yanaşması tək Azərbaycanın təhlükəsizliyini qorumaqdan ibarət deyil. Regionun təhlükəsizliyini qorumaqdan ibarətdir. Və burada ən böyük məsuliyyətli rolu Azərbaycan özündə daşıyır. Regionu sülh və əməkdaşlıq regionu etməkdən ibarətdir. Buna çalışır. Ona görə hesab edirəm ki, Ermənistanda buna inananların sayı artacaq. Amma təəssüf ki, təxribat, Ermənistanı təxribata çəkməyə çalışan dövlətlərin məncə o siyasəti də davam edəcək. Yaşayarıq görərik, necə deyərlər, ancaq sülh məsələsi gündəmdədir və Azərbaycan bu işdə heç vaxt onların spekulasiyalarına, avantyuralarına uymayacaq və biz bunu görürük və həqiqətən də bizim siz dediyiniz o ümidlərin doğrudan onları qidalandıran bizim böyük zəfərimizdir. Bəli. Ki 23-cü ildə həqiqətən də biz tarixi anları yaşadıq, bütün dünya gördü ki, Azərbaycan necə məharətlə öz siyasi rəhbərinin belə deyə, izni ilə istədiyi o prioritetə nail oldu. Yəni, biz o, bütün hədəflərin hamısına çatdıq. Bir cümlə dedi cənab prezident orada, dedi, beynəlxalq hüquq zəif ölkələr üçün istifadə olunur, tətbiq olunur, məcbur edilir. Biz artıq güclü dövlətik. Əlbəttə, əlbəttə. Gəlin prezidentin müsahibəsindən çox vacib bir fragmenti yada salaq, sonra söhbətimizi davam edəcək. Mən hesab edirəm ki, sülh müqaviləsinin imzalanması üçün əsas şərtlər indi yaradılmışdır. Ona görə mətn üzrə işlər fəal getməlidir. Bir məsələ də var, yəqin ki, siz də bunu bilirsiniz ki, Ermənistan istəyir ki, bu sülh müqaviləsinin qarantorları olsun, zəmanətçiləri olsun. Biz hesab edirik ki, buna heç bir ehtiyac yoxdur. Bu iki suveren dövlət arasında imzalanacaq sülh müqaviləsidir. Burada heç bir qarantorlara biz ehtiyac duymuruq və bu iki tərəfli formatda əgər imzalanacaqsa, imzalanmalıdır. Əgər kimsə kömək etmək istəyirsə, biz buna da etiraz eləmirik. Ancaq bu kömək elə olmalıdır ki, məcburi olmasın. Çünki bəziləri indi yarışa çıxıblar ki, danışırlar, bu ölkədə keçirilsin, o ölkədə keçirilsin, ya üçüncü ölkədə keçirilsin. Bu, bir qədər geosiyasi rəqabətə bənziyən bir şeydir. Mən bunu istəməzdim. Mən ümumiyyətcə istəməzdim ki, Ermənistan-Azərbaycan münasibətləri geosiyasi mövzuya çevrilsin. Bu, bizim iki ölkə arasındakı məsələmizdir.
özümüz də bunu həll etməliyik. Bəli, dövlət başçısı burada açıq-aşkar bildirir ki, yəni Ermənistan həm də qonşuluq siyasətinə hazır olmalıdır və biz hələ ki 90'ların əvvəlindən ki biz müstəqilliyimizi bərpa etdi, Ermənistan isə onu bəyan etdi. Hələ də biz bu ölkənin davranışında sağlam elementləri, göstəriciləri görmürük ki, onlar qonşuluq siyasətinə pənah gətirsinlər, onu qəbul etsinlər və həm də bunun yolu ondan keçir ki, onlar gərək radikalizmdən, nifrət ideologiyasından, texokranizm belə deyə, ideologiyasından gərək bir dəfəlik əl çəksinlər. Zaur müəllim, bax, həqiqətən də biz onsuz da əminik ki, sülh müqaviləsi imzalanacaq. Yəni, şərtlərimizi demişik, tələblərimizi demişik, sonra prinsiplərin hamısını təqdim etmişik qarşı tərəfə. Onlar uzadırlar, aydın məsələdir ki, öz başına deyirlər, onların üzərində olan o hamilliyi götürənlər çalışırlar burada o xaos, abu havasını daha da dərinləşdirsinlər. Amma bu yeni ildə, necə bilirsiniz, onların o hiləgərlərin, o yalancı köməkçilərin manevr imkanları nədən ibarətdir, əgər onlar varsa? Bəli, Tofiq müəllim, biz ötən ilin əvvəllərindən başlayaraq həm Cənubi Qafqaz ekspertləri, həm dünyadakı ərəvi ekspertlər, siyasətçilər nikbin baxırdılar Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasına. Amma sonradan Fransanın arxasında olan əvvəlisində Fransanı bir qabağa verən ölkələrin müxtəlif qruplarının təhriki ilə eyni zamanda Ermənistanın özünün ənənəvi xüsusiyyətini də nəzərə alsaq bura, biz gördük ki, danışıqlar iflası uğradı və nəticə itibarilə Azərbaycanın xeyrinə nəticələnən çox vacib bir antiterror tədbirləri həyata keçirildi və tariximizdə yeni bir mərhələyə qədəm qoyduq. Hal-hazırda bəli, sülh müqaviləsi ilə bağlı danışıqlar davam edir. Danışıqlar artıq demək olar ki, birbaşa davam edir, yəni heç bir ikinci, üçüncü tərəfin olmamasının iştirakı ilə və elə dünən Amerikanın nümayəndəsi olan Bono'nun Azərbaycan tərəfindən qəbul edilməməsi, biz bəzən daha çox vurğunu Fransaya edirik, amma Fransa burada həm də biz bilirik ki, ənənəvi olaraq Amerika Birləşmiş Ştatlarının Avrasiyada əsas, belə deyək də, qabağa verdiyi ölkələrdən biri Fransadır ki... Üzr istəyirəm, mən sizin sözə qüvvət olaraq bir şey qeyd etmək istəyirəm ki, mənə elə gəlir, o dirijor çubuğu Amerikanın əlindədir. Elə mən onu deyirəm, bəli, dirijor çubuğu əlbəttə ki, Amerikanın əlindədir. Bu və yaxud digər şəkildə, yəni bu çox ciddi siqnal idi qəbul edilməməsi. Bu əslində birbaşa onun göstəricisi idi ki, Azərbaycana bəyənmədiyi məqamlar var və bu məqamlar sözsüz ki, birbaşa olaraq Azərbaycan və Ermənistan danışıqları ilə bağlıdır. Bu məqamlar onunla bağlıdır ki, dünənə qədər Avropa İttifaqının enerji təhlükəsizliyinin əsas, belə deyək də, qanadlarından biri Azərbaycan sayılırdısa və bugün də Azərbaycan sayılırsa, buna baxmayaraq Avropa Parlamenti Azərbaycanla bağlı sanksiyalar müzakirə edilir, buna baxmayaraq Amerika Birləşmiş Ştatlarının senatında müxtəlif deputatlar tərəfindən açıqlamalar verilir və s. Yəni, bu təhdidlər qalmaqdadır və eyni zamanda təhdidlər təkcə bizdən uzaq olan ölkələr tərəfindən deyil ölkəmizə qarşı, yəni bütün bölgəyə qarşı, çünki Cənab Prezident görsiyası məqamları heç deyilə belə toxunmadı. 2025-ci ildən başlayaraq, bu mənim fikrimdir, ciddi şəkildə biz bugün hakimiyyətdə Amerika Birləşmiş Ştatlarında Bidendir. Rusiyada bugün Ukrayna və Rusiya arasında müharibə davam edir. Amma 2025-26-cı illərdən sonra vəziyyət dəyişəcək. Çin-Tayland münasibətlərində Amerikada hakimiyyət dəyişəcək. Rusiyada Ukrayna və Rusiya arasındakı məsələlərdə dondurulmuş bir, belə deyək də, proseslərin biz şahidi ola bilərik. Belə olan təqdirdə və bura biz İranı da əlavə eləsək, bura biz Türkiyədəki müxtəlif daxili və xarici amilləri də əlavə etsək, onu görmüş olacaq ki, Şərqi Avropadan sonra tədricən, biz bunu zaten 1990-cı illərin əvvəllərindən görürük və bəzi məqamlar heç də bölgə ölkələrindən asılı deyil. Bəzi məqamlar maalesef o qlobal güclərdən asılıdır və hadisələr onu göstərir ki, yaxın Şərqdə başlayan Şərqi Avropadan sonra geosiyasi mübarizə, çox ciddi bu mübarizədir. Hal-hazırda Qəzada baş verənlər, hal-hazırda Misirdə, Yəməndə baş verənlər. Həmas mütləq şəkildə Avrasiyanın orta xəttinin qapısı olan, Mərkəzi Asiyanın qapısı olan Cənubi Qafqazda da ciddi geosiyasi mübarizəyə gətirib çıxarda bilər. Məhz əsas hədəflərdən biri, məncə, rəsmi Bakının ondan ibarətdir ki,
həmin bu mübarizənin şiddətlənməsinə qədər həmin o regional imperiya ambisiyasında olan ölkələrin beynəlxalq yenə də imperiya ambisiyasında olan ölkələrlə mübarizəsinin şiddətlənməsinə qədər İrəvanla əsas məsələləri həll etməkdən ibarət olmalıdır. Amma bəzi məqamlar var ki, onunla bağlı biz çox yaxşı bir gedişatı görürük. Bəzi məqamlar var isə orada biz tamamilə ciddi şəkildə baxış bucağında fərqləri görürük. Misal üçün, yanvarın 4-də Ermənistan Azərbaycanın təklifinə cavab verib və çox normal bir haldır ki, əslində belə də olmalıdır. Azərbaycanın tələbi hansı ki, onunla bağlı idi ki, Qarabağ erməniləri məsələsi Azərbaycanın daxili işidir və mətində olmamalıdır. Çox güman ki, Ermənistan tərəfindən qəbul olunub və bu dəfə Ermənistanın Azərbaycana verdiyi təklifdə bu qeyd olmayıb. Bu çox vacibdir, bu irəliyə doğru Əlbət. Bir adımdır. Çünki iki ölkə arasındakı ən böyük problem məhz Qarabağdakı ermənilərlə Qarabağ məsələsindən bağlıdır ki, Ermənistanın işğalçılığı, Ermənistanın torpaqları işğal etməsi və bu məsələni sentyabrın 20-sindən başlayaraq müxtəlif qərb instansiyalarda qaldırmasının şahidi idik. Biz nə gözləyirik? Bu təkcə mətində hansı ifadələrin yer alıb alınmaması ilə bağlı olmamalıdır. Azərbaycan və Ermənistan arasında sülhün kövrək olmaması üçün. Üçtərəfli bəyanatdakı mətini necə Ermənistan istədiyi kimi yozur, halbuki orada üçtərəfli bəyanatı konkret ifadələrdən istifadə edilib. Bu dəfə daha da konkret ifadələrdən istifadə olunmalıdır və eyni zamanda Ermənistan daxili islahatlara getməlidir. Bu daxili islahatlar ondan ibarətdir ki, əgər biz münasibətlərdə yeni əməkdaşlığı istəyiriksə, Ermənistan qərbindən imtina etməlidir və orada ağır dağ olmamalıdır. Çünki bu birbaşa olaraq böyük Ermənistan xülyasının hələ də Ermənistan dövlətçilik elementi kimi qalmasıdır. İkinci məsələ ondan ibarətdir ki, Ermənistan konstitusiyasına dəyişiklik etməlidir və müstəqillik haqqında aktına bir daha baxmalıdır. Kimdir Ermənistan? Ermənistan SSR-nin bugünkü Ermənistan Respublikası varisi ola bilərmi? Yox, ola bilməz. Niyə? Çünki Sovetlər Cənubi Qafqazı işğal edib. Deməli, qalır Ararat Respublikası, hansı ki Azərbaycan tərəfindən ermənilərə torpaq verilmişdir. Ararat Respublikasının deməli varisidir. Bunu Ermənistan istəsə də belədir, istəməsə də belədir. Bəs Ararat Respublikası... Səhv etmirəmsə, ərazidə 9000 kvadrat kilometr. 9000 kvadrat kilometr idi. Yəni, o ərazi hər kəsə bəllidir və həmin ərazidən başqa Azərbaycan Xalq Cümhuriyyətinin, Azərbaycan Demokratik Respublikasının da həmin dövrdə 1918-20-ci illərdə ərazisinin nə qədər olması Bu da hər kəsə məlumdur. Digər element ondan ibarətdir ki, Ermənistanda bütövlükdə Qarabağdakı separatçıların heç bir nümayəndəliyi olmamalıdır. Onların kortej avtomobilləri yolda, avtomobilləri daha doğrusu kortej formasında getməməlidir və heç bir mətbuatda, kütləvi informasiya vasitələrində onların adından hansı açıqlamalar verilməməlidir. Yeni mərhələyə bu cür başlanılacaq. Yoxsa Paşinyan desin ki, bəli, 86,6000 kvadrat kilometri tanıyıram, bu yetərli deyil. Almata sazişində də Ermənistan 86,6000 Azərbaycan ərazisini tanıyırdı. Robert Kaçaran da bildirirdi ki, bəli, 86,6000 tanımışıq, amma Qarabağın orada aidiyyatı yoxdur da. Yəni, belə olan təqdirdə rəqəmlərin orada olması bizim başımızı aldada bilməz. Hətta sülh müqaviləsində rəqəm olmaya da bilər. Bəlkə bu Azərbaycanın xeyrini olacaq. Sadəcə olaraq orada ifadə ərazi bütövlüyü, orada ifadə bir-birlərinin daxili işlərinə qarışmamaq, bir-birinə ərazi iddiası etməmək və digər mənim bayaq sadaladığım amillər. Hər halda Ermənistan nə qədər çalışsa ki, proseslərə mücərrətlik gətirsin, orada dəqiqlik olmasın, o buna nail ola bilməyəcək. Çünki biz, hətta dünənki Prezident İlham Əliyevin çıxışından, onun suallara verdiyi cavablardan tam aydın olur bizim üçün ki, hər birim üçün, o cümlədən elə qarşı tərəf üçün. Ki Azərbaycan konkretlik və dəqiqlik tələb edir. Burada məsuliyyətlə yanaşmaq lazımdır. Bu zarafat məsələ deyil. İki xalqın taleyi var gündəmdə. Onlar gərək nəhayət qarşı durma meyillərindən artıq dinc bir həyata keçsinlər. Sonra həm Ermənistan cəmiyyəti qarşısında, həm bizim cəmiyyətimizin qarşısında daxili proseslər, daxili məsələlər var, daxili hədəflər var və onların həlli ilə bağlı əlbəttə ki, burada biz gərək Əmin olaq ki, Ermənistan burada oyunbazlıqla deyil, tam ciddiliklə sülh məsələsinə yaxınlaşır. Və təsadüfi deyil ki, dünyanın ki, çıxışında
suallara verdiği cevaplarda Prezident İlham Əliyev həm də xəritələr məsələsinə toxundu. Və bu çox ağırlı və həm də mən deyərdim çox belə deyək qarşı tərəf üçün imkanlar yaradan məsələdir. Ona görə Prezident bittə o ötən əsrin əvvəllərindən başlayaraq 40-cı, 30-cu, 40-cı, 50-ci, ta 70-ci illərə qədər ki vəziyyəti yada salır ki, niyə məhz 70-ci ilin xəritəsi onlar üçün mahiyyət kəsb edir. Bəli. Və orada da qeyd olunur ki, bəli, 69-cu ildə artıq Azərbaycanda Sovetlər dövrəmində hakimiyyət dəyişdi. Yəni, hakimiyyətə Heydər Əliyev gəldi. Yəni, artıq o, ermənilərə torpaq vermə ənənəsinin qarşısını aldı. Və mənə elə gəlir ki, bu, ümumiyyətlə dünənki müsahibə bir xristomatiya materialı kimi Ermənistan tərəfi üçün çox vacib və lazımlı bir materialdır. Onlar gərək bunu öyrənsinlər, onu belə bittə gərək tədqiq etsinlər, anlasınlar ki, niyə Azərbaycanın mövqeyi prinsipial olaraq sağlam mövqeyidir və aydın mövqeyidir. Onlarınkından, onların yanaşmasından fərqli olaraq. Və mən elə başa düşürəm ki, bu istiqamətdə də, İlmar müəllim, mütləq. Bax, xəritə məsələləridir, sonra delimitasiya məsələləridir, demarkasiyadır, sonra anklavlar məsələləridir. Bunlar hamısı yavaş-yavaş öz həllini həm gözləyir, həm də tapmalıdır ən yaxın zamanda. İstəyirəm elə sizin cavaba keçməzdən əvvəl biz bir daha prezidentimizin dünənki çıxışından bir fragmentə diqqət yetirək, sonra siz cavab verərsiniz sualı. Mən sual verəndə ki, yaxşı, niyə 70-ci illər? Deyə mənə izah edeyim. Bunun hansı metodoloji əsasları var? Siyasi əsasları var? Yoxdur. Əgər siyasi əsaslarına biz istinad etsək, onda ya Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasını götürməliyik, istinad nöqtəsi kimi, ya da sovetləşmə dövrünü götürməliyik. Bu olar siyasi metodologiya. Əgər biz xronoloji metodologiyasına üstünlük versək, onda gəlin baxaq 20-ci əsrin əvvəlində xəritələr nə idi? Gəlin bu xəritələr üzərində işimizi quraq. Yəni siz 50-ci, 60-cı, 40-cı illəri kənara qoyursunuz və məhz 70-ci illərdə istinad etmək istəyirsiniz. Məhz buna görə ki, bizim torpaqlarımız, tarixi torpaqlarımız artıq onlara verilmişdi. Ona görə biz buna qəti sürətdə etiraz etmişik və edirik. Və əfsuslar olsun ki, bu 70-ci illərin xəritəsini deməli, əsas götürmək istəyən təkcə Ermənistan deyil. Onun, yəni Ermənistan plus qruplaşmasıdır və buna heç vaxt biz razılıq verə bilmərik. Bəli, Elmar müəllim. Deməli, siyasi baxımdan cənab prezident ifadəsində bildirmək istədi ki, Azərbaycan Xalq Cümhuriyyəti sovetləşmə dövründə, yəni Azərbaycan Xalq Cümhuriyyətinin ərazisinə, müstəqilliyinə, suverenliyinə, şəxslərinə, insanlarına qarşı olunan qəsdin nəticəsi olaraq biz itirdiyimiz torpaqlardır. Yəni, Xalq Cəbhəsinin bəyanını imzalayıb Paris Sülh Konferansına apardığı xəritə də ortadadır. Xalq Cümhuriyyətinin, üzr istəyirəm. Və həmin dövrdə Sovetlər Birliyindən sonra siyasi, yəni repressiyaya məruz qalan Azərbaycan ziyalılarının da vəziyyəti məlum vəziyyətdədir. Xronoloji ardıcıllıq nədir? Denikinin silahlandırdığı erməni daşdaq qüvvələri, Andranikin, Avropanın, bayındakı plus qruplar var, erməni qruplar. Və bu qruplar 100 illik dərinlikdədir. Biz bugün bunlarla mübarizə aparmırıq. Cənab Prezidentin və Azərbaycan ordusunun qalib gəldiyi Qarabağ ərazisi 100 illərin dərin qatlaşdırılmış, betonlaşdırılmış bir siyasi platformasını dağıtmışıq biz. Və xronoloji ardıcılığına baxsaq, lap elə 1813-cü ildən başlayaq. 1805-ci ildən başlayıq, 28-ci ildən başlayıq. Çünki cənab prezident bu ifadələri qoyub Brüsseldə, o xəritələri aparırmızda ki, əvvəl bir günlərdə Kürəkçay, Kürəkçayı, bunların hamısını təsəvvür edin ki, dünya ilə bir platformadaydı ki, Ulu Öndər Kəlbəcərin xəritəsini apardı ki, bunun Qarabağ aidiyyatı yoxdur. Rənglədi sarı rəngdə, Batman üzərində apardı, Jack Chirac apardı. Yəni, o sualda da həmin məsələyə toxundu CBC-nin jurnalisti sual verəndə. Bax, bu ardıcıllıqlar iki istiqamətdə qeyd etməyə cənab prezidentin bu məsələyə dərin yanaşmağın ispatıdır. Və 70-ci illərə Ulu Öndər 1969-cu il 15 iyulda yəni hakimiyyətə gəlib və həmin ildə son aprel ay, may aylarında bunlar həmin o
torpaq kopartmanı həyata keçirtməyə nail olmuşdur. Və bundan əlavə, həmin dövrdə, hətta cənab bizim ulu öndərimiz, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi olan da, Azərbaycanlıları diri-diri yandırılan komissiyanın sədri olaraq Xankəndiyə səfər edib. Və ona görə o sual veriləndə, o sualı mən hələ də indiyə qədər beynimdə onu mən düşünürəm ki, siz Xankəndində bayrağı qaldıranda nə düşünürdünüz? Çox gözəl bir cavab verdi. Sizlər nə düşünürdünüzsə, biz də onu düşünürdük. Amma cənab prezidentin başqa bir düşüncəsi də bu mübarizəni davam etdirməkdir. Biz bilmirik hansı platformada o mübarizə var. Cənab prezident bu çıxışında A+ qruplaşması dedi. O qruplaşmanın dərinliyin, böyüklüyünün, silahlanmaya köməkli, maliyyə dəstəyini sıra vətəndaşlar bilmir. Görün, nə qədər bu üç il ərzində böyük problemlər var. Baxın, son açılan 3 hərbi məktəb. Cənab prezidentin sərəncamı ilə ixtisaslaşdırılmış xüsusi təyinatlı qüvvələrin Bakıda, Gəncədə, Naxçıvanda. Bu nədən xəbər verir? Hətta demək ki, komando birliklərinin yaradılması belə bizi lokal antiterrora apardı. Demək ki, orada qeyd etdi çıxışında bizimlə, təhdidlə və tələblə danışa bilmərsiniz. Demək ki, hazırlıqlarımız gedir. Nə? Sizin birinci cümləniz çox gözəl bir ifadədir. Biz müdafiənin digər formasına keçmişik. Bax, budur bizi, yəni, təhdid də eləməyə çalışırlar, təsir də eləməyə çalışırlar. Cənab prezident açıq şəkildə qeyd etdi ki, Amerika Birləşmiş Ştatlarının Departamentinin dövlət katibi mənə telefonu da yazdı ki, oradan çıxın, oradan geri qayıdın. Deyir, hardan? Sizin buradan xəbəriniz varmı? Ona görə də hər bir çıxışında, durduğu yerdə o yerin memarı kimdir? Baxın, biz Xankəndində Qarabağ futbol oyununun açılışını gördü. Orada çıxışda o memarın adını çəkdi. Azərbaycanlı memar ona inşa edib. Xan kəndindəki hökumət evin Azərbaycanlı memarı inşa edib. Yəni, bununla hər dəfə çatdırmaq istəyir ki, bu Azərbaycanındır. Ona görə də orada xronoloji ardıcılığı qeyd etdi. Siyasi məsələ isə... Azərbaycanın büdcəsindən onlar yiyərək bizə meydan oxuyurdular. Bəli. Başa düşün ki, yəni biz görün bu illər ərzində Azərbaycan nə qədər o bölgəyə vəsait xərcləmişdir, nə qədər orada unikal layihələr yerləşdirilmişdi, onlar reallaşdırılmışdı və bunların hamısını onlar yaddan çıxararaq. Sadəcə bizdə o məsəl var, deyir, gəmidə oturub gəmiçi ilə dalaşırıq. Bir dənə əsas yeri deyim, zəncir var. Ermənistanda 100 ildən artıq fəaliyyət göstərən dərin daşnaq partiyası var. Azərbaycanda belə bir partiya yoxdur ki, 100 il dərindən Azərbaycanın müstəqili üçün çalışsın. 20-ci ildə süqut etdi, 90-larda çıxdı. Sonra da başladılar parçalanmağa. Amma cənab Daşnaq partiyası, üzr istəyirəm, sizdən Daşnaq partiyasının həm də özünün də alət olması göz önündə idi. İdeoloji hazırlıqdan gedir. Sovet ideologiyasının rəhbərləri ondan istifadə edirlər. İstifadə etdi. Ondan bəli. Yəni, bunların şakəri də erməni millətinin də, mən belə deyərdik də, bu heç də onlara təqqiramiz bir yanaşma deyildi. Bu reallığın bir daha xatırlanmasıdır ki, onlar həmişə böyük həvəslə, istəklə oyunlara qatılırlar ki, onları istifadə etsinlər. Və elə Daşnaq partiyası da həmin partiyalardan biridir. Elə deyil, Zahir müəllim görün hansı məqama toxundu. Dedi ki, onların gerbi dəyişməlidir. Ararat Respublik. Təbii. Ağrı dağı Türkiyə olan iddiadır. Bugün Azərbaycan 2020-ci il müharibəsini etməsəydi, bunlar əlin qolunu sallayıb hazırlıqlarını aparsaydılar, bunlar gələcək üçün, Türkiyə üçün böyük bir problem idi. O, geribi də ona görə qoyublar. Hədəfləri 100 illik qoyublar. Mən yenə də buradan demək istəyirəm ki, insanlarımıza, biz çox dərin, çox ağır, çox maliyyəsi çox olan və havadarı çox olan ermənini yox, bütün ermənin arxası olan qüvvələrin üçün yerə qoymuşuq. Və bu dövrü cənab prezident müasir dövr adlandırdı, epoxa adlandırdı, yeni dövr adlandırdı. Bu da əsas məqam. Buyurun. 2023-cü ili biz özünə məxsus bir zolaq, bir xət kimi qarşılamalıyıq. Çünki artıq o yeni bir mərhələnin açılmasını bizə göstərir. Və Azərbaycan həqiqətən də böyük diplomatik, siyasi dividendlər bu ötən ildə əldə etdikdən sonra, indi siz deyirsiniz, bütün reallığı və konyunkturanı köklü sürətdə dəyişib. Və onların gerbi, onların diplomatik, nə bilim, səyləri, sonra müstəqillik haqqında akt, nə bilim, konstitusiya, bunlar hamısı bizim böyük zəfərimizə qədər öz mahiyyətini haradasa, bəlkə də mifik tərzdə saxlayırdı. Amma indi bundan sonra onların da, mən deyərdim, həm mənası, həm məzmunu, həm də gələcəklə bağlı onların səslənməsi artıq qeyri-ciddi görünür. Yəni, erməni xalqı əgər həqiqətən də gələcək uğrunda düşünürsə
onun aparıcı qüvvələri, intellektual resursu, eğer gələcək nesiller için nəsə etmək istəyirsə, onlar gərək o mənfur ideologiyadan, o insanlığa zidd olan, bəşəriyyətə zidd olan ideologiyadan əl çəksinlər. Etməsələr bunu, özləri məhv olacaqlar. Yəni, bunun ikinci yolu yoxdur. Və nahaq yerə dövlət başçısı Prezident İlham Əliyev demir ki, lazım olsa biz preventiv tədbirlər görəcəyik və bu heç kəs üçün gərək yenilik olmasın. Biz artıq sözümüzü deyirik. Və Araz müəllim, Ermənistan plus artıq bu da bir termindir ki, dövriyyə bıraxıldı və Ermənistan öz yerində o plusun kökündə duran qüvvələr də gərək özləri üçün bir çıxarışlar etsinlər, qənaətlər etsinlər. Qənaətlər çıxarsınlar. Çünki başqa cür olmayacaq. Yəni, faktik olaraq onların da o manipulyasiya potensialı tükənmək üzrədir. Necə bilirsiniz, bunlar ümumiyyətlə özlərinə hesabat verə biləcəklərmi ki, və artıq yəni Macronun özünə də ünvanlanmış orada mesajlar var. Prezident tərəfindən onlar səsləndi və bildirdi ki, bilirsiniz, biz artıq gələcəklə bağlı Bakı təşəbbüs qrupunun fəaliyyətini təxmin etmişik. O nə mövqedə olacaq, hansı işlərə yön verəcək. Halbuki bizim qoşulmama hərəkatında fəaliyyətimiz artıq sona yetirdi. Yəni sədriyimiz bir ildə üstəlik oldu, amma indi artıq 4-cü ilimiz bitir. Odur ki, bax, bu proseslərin hamısında biz həm də perspektivi aydın görürük. Onlardan fərqli olaraq. Bu olara bir, nə bilim, işarə mi deyək, nə bilim, bir siqnal ola biləcək yoxsa yox? Əslində olmalıdır. Çünki Azərbaycan xarici siyasəti baxımından da doğrunu desək, bu tam yeni də deyil. Azərbaycan başından etibarən xarici siyasətin bunun üstünə qurmuşdu ki, Cənubi Qafqaz və o cümlədən Azərbaycanın ərazisi maraqların toqquşduğu yox, əməkdaşlıq bölgəsi olsun. Cənab Prezident də bunu müharibədən əvvəlki dövrlərdə də, o 44 günlük müharibədən əvvəlki dövrlərdə dəfələrlə deyib. Birinci prezidentlik müddətindən sonra... Bizim siyasətimizin, üzrdən mənim də xarici siyasətimizin ana xəttidir bu. Əsas xətti budur ki, müxtəlif qlobal güclərin 19-cu əsrdə də, 20-ci əsrdə də, Cənubi Qafqazla bağlı, Anadolu ilə bağlı, Türkistanla bağlı, yəni Orta Asiya ilə bağlı müxtəlif planları olub. Bunlar üçün maraq dairəsidir və maraqların toquşduğu bölgələrdir. Və Ermənistan da bu maraqları təmin etmələri üçün bir çox dövlət tərəfindən alət vasitəsi kimi görünüb. O cür istifadə də olunub, sadəcə görünmüyüb. Anadolu'da da, Cənubi Qafqazda da, diğer istiqamətlərdə də Ermənistanın Türkiyəyə yönəlmiş ərazi iddiaları, Gürcistana, hətta İrana, Azərbaycana yönəlmiş ərazi iddiaları bunun öz imkanlarından, öz hədəflərindən bağlı deyil. Sizin o qeyd elədiyiniz, onlar bundan dərs çıxaracaq mı, vəziyyəti başa düşəcək mi, erməni cəmiyyəti üçün ciddi bir sualdır. Və eyni zamanda Azərbaycanın əldə etdiyi nəticə ciddi bir siqnaldır. Və bu eləcə də Ermənistan üstə gəl, Ermənistan plus mahiyyətləri mənfi olan, fəaliyyətləri mənfi olan, amma Ermənistanın yanında üstə gəl olan dövlətlər üçün də bir siqnaldır. Azərbaycan əslində hər ikisini çox uğurla icra edib. Birinci, 90-cı illərin əvvəlindən icra etdiyi uğurlu enerji və təhlükəsizlik strategiyası ilə, yəni dünyadakı bir çox dövlət üçün, bir çox qütb üçün münaqişədə, gərginlikdə yox, əməkdaşlıqda maraqlı olduğu olan dövlət olduğunu göstərib. Avropanın enerji təhlükəsizliyinə töhfə verərək, həm şimal-cənub dəhlizinin, həm şərq-qərb dəhlizinin sabit və aparıcı uyğun tərəfdaş ölkəsi olduğunu göstərərək. Yəni, bu, müasir dünya siyasətində, müasir iqtisadi münasibətlərdə Amerika Birləşmiş Ştatları da daxil olmaqla belə nümunə demək olar ki, yoxdur və ya çox azdır ki, mövqeyini öncədən deyir və ona uyğun hərəkət edir. Yəni, bir tərəfdaş münasibət qurarkən Azərbaycanla, bu münasibətin arxasında nə dayanacağını, növbəti mərhələdə hansı addımın atılacağını bilir. Amma bir çox dövlət, Ermənistan da vaxtı ilə Avropa İttifaqı ilə Rusiya arasında, Avrasiya İttifaqı arasında bu zikzaqları cızırdı. Amma Azərbaycanın xətti sabit idi. Mövqeyini ortaya qoyurdu, davam etdirirdi. Yəni, bu mənada Azərbaycanın siyasi mövqeyi, təhlükəsizliyə yanaşması, iqtisadi münasibətlərə yanaşması, müharibədən öncə də aydın idi. Amma o vaxt Azərbaycanın o addımlarına, siyasətinə baxmayaraq, sanki o ərazilərimizin işğal altında qalması bir mənfi amil kimi, mənfi məqam kimi istifadə olunurdu. Həm biraz, belə deyək də, nüfuzumuza zərbə vuran bir məqam kimi. Uğurlu enerji strategiyanız var, amma ərazilərimiz işğal altındadır. Və ya BMT-nin təhlükəsizlik şurasının qeyri-daimi üzvü seçilmişdik. Kifayət qədər böyük uğur idi.
ama ərazilərimiz işğal altındadır. İndi isə Azərbaycan uğurlu siyasətini uğurlu nəticələrlə davam etdirib. Bundan sonra Azərbaycanın əslində siyasəti, yəni həm Avropanın enerji təhlükəsizinə verdiyi töhfə, qlobal bu iqlim dəyişikliyinə mübarizədə, yəni 21-ci əsrin çağırışları, yeni dövrün ən vacib məsələlərindən bağlı tutduğu rol hamı üçün aydındır və müsbətdir. Və təbii ki, Azərbaycan eyni zamanda şantaja, hədələrə boyun əyməyən, hətta nəinki boyun əyməyən, meydan oxuyan bir dövlət mövqeyinə gəlib. Mən ona görə hesab edirəm ki, Ermənistan üstə gəl içərisində olan dövlətlərin bir qismi siyasətinə təsir eləyəcək Azərbaycanın bu mövqeyi və uğurlu siyasəti, yanaşması. Eyni zamanda hansı dövlətin ki mövqeyi dəyişməyəcək, o dövlətlərin içində də müəyyən qrupların yanaşmalarına təsir edəcək. Yəni, hansı ki, indiyə qədər biz görürük ki, onlar tamamen erməni-pərəst siyaset aparırlar və ya müəyyən məqamda beynəlxalq hüquqa uyğun olmayan yanaşma ortaya qoyurlar. Təbii ki, yenə o pis niyyətli dairələr olacaq. Ermənistandan və ya bizim bu dəqiqə müzakirə etmədiyimiz hansısa digər alətlərdən Azərbaycana qarşı regionda təxribat törətmək üçün istifadə etmək istəyənlər olacaq dövlətlərin daxili işlərinə qarışmaq üçün. Amma ümumi götürəndə hesab edirəm ki, Azərbaycanın uğurlu siyasəti, üstəgəl əldə etdiyi uğurlu nəticələr mütləq digər dövlətlərin mövqeyində dəyişikliyə səbəb olacaq. Və həm də biz gəlin yaddan çıxarmayaq ki, Ermənistan plus varsa, Azərbaycan plus da var. Bəli. Və baxın, gəlin müqayisə aparaq. Daha Azərbaycan plus daha güclü, daha təpərli, ən azı 120 dövlətə biz sədri eləyirik qoşulmama hərəkatında. Yəni, bax, siz bayaqları sadaladınız, məsəl üçün, qeyri-daimi üzvlər seçimində Azərbaycan üstünlük kazandı. Bəli. Bizim problemimiz var. Ciddi bir üstünlük kazandı və bilirik ki, görürük, bəli, nə dərəcədə hansı dövlətlər arxada nə cür təxribatlar törətməyə çalışırmış ki, Azərbaycan seçilməsin. Və prezident dünənki müsahibəsində bir daha yada saldı ki, Təhlükəsizlik Şurasında, Avropa İttifaqında, Avropa salonlarının hamısında Fransanın ard-arda bir neçə təxribat yönlü dırnaq arası təşəbbüsləri var idi ki, Azərbaycana qarşı yönəlmişlər. Onların hamısını qarşısı alındı. Niyə? Çünki Azərbaycan plus Ermənistan plusdan daha üstündür, daha güclüdür və daha çox saylıdır. Hətta son COP29-un Azərbaycana verilməsinə bağlı prosesdə də bilirik ki, hansı təxribatlar törədirmişlər ki, Azərbaycana bu keçməsin. Amma Azərbaycan orada da o nəticəni əldə edə bilir. Bəli, və söz yox ki, Azərbaycan plus, belə deyək, daha güclü, daha sabit və gələcəyə doğru. Yəni, ilk növbədə rəsmi Bakının diplomatiyasının qazandığı böyük bir uğurdur və onun potensialı heç bir kristallaşmaya yaxın belə gəlməyəcək. Çünki biz hətta o Bakı təşəbbüs qrupunun haqqındakı dünən prezident danışdı, o elə özü dünyaya bir çağırışdır, bir mesajdır ki, yeni o müstəmləkəçilər, imperiya qüvvələri, onların o mənfur ideyaya, idbar yanaşmaları artıq günün tələbləri səviyyəsində deyil. Və ona görə Azərbaycan həm də bax onlara bu arxaik normalara, dəyərlərə üstünlük vermələrinə görə biz onlara qalib gəlirik. Gəlin bir daha biz prezidentin dünənki çıxışından bir yeni bir fragmenti də dinləyək, sonra keçək müzakirə bölümünə. İkinci Qarabağ müharibəsindən sonra Qarabağda nələr baş verdiyindən tam xəbərdar idik, tam nəzarət edirdik. Həm vizual, həm digər, həm operativ. Yəni, və bunu Ermənistana çatdırmağa çalışırdık ki, bu bizim nəzarətimizdədir. Və istənilən an biz əməliyyat keçirə bilərik. Bizi, bunu mən demişdim. Həm Ermənistan rəhbərliyinə, həm beynəlxalq aktorlara deyirdim ki, bir dəqiqə ərzində mən düyməyə basıb bu əməliyyatı keçirdəcəm, heç nə deyə bilməyəcəksiniz. Açıq deyirdim onlara. Ona görə bu hadisələrin gedişatı onu göstərdi ki, və hesab edirəm ki, bir dərs olmalıdır təkcə Ermənistan üçün yox, Ermənistan arxasında dayananlar üçün də. Dərs olmalıdır ki, bizimlə bu hədə-qorxu dili ilə, yaxud da ki, təkəbbürlə davranmaq mümkün deyil. Bəli, Azərbaycan diplomasiyası kifayət dərəcədə, həddindən artıq hətta mən deyərdim, böyük güc toplayıb və biz bilirik ki, bu sahədə heç vaxt qazanc çox olmur.
ve biz durmadan o nailiyyətlərimizi, o bacarıqlarımızı, diplomatik dividendlerimizin sayını həm artırırıq və eləcə də bu artım dünya arenasında bizim mövqelerimizi son dərəcə güclü eləyir və biz görürük Azərbaycana kənardan olan münasibət necədir, beynəlxalq arenalarda Azərbaycan liderini necə qarşılayırlar, sonra bəzi böyük salonlarda keçən tədbirlərdə heç Ermənistanın nümayəndələrini yaxın belə bıraxmırlar, amma Azərbaycanın rəhbəri orada iştirak eləyir və çıxışlarını çox diqqətlə izləyirlər, diskussiyalar onların ətrafında gedir və bunlar hamısı əlbəttə ki, lider faktorunun nə dərəcədə vacib rol oynamasına bir daha işarə edir. Zahir müəllim, istərdim indi sizi dinləyək, çünki faktiki olaraq mən yenə bunu yada salıram ki, Prezident öz çıxışında 2023-cü ilin nəticələrinə münasibət bildirərək həm də gələcəyə bir körpülər atdı və bu körpülər mən deyərdim ki, son dərəcə həm ümid körpüləridir, ümid verici körpülərdir. Digər tərəfdən də onlar həm də bizim güclü olmamıza baxmayaraq bizim ləyaqətimizdən xəbər verən körpülərdir. Yəni biz bilirik ki, güclüyük və biz öyünmürük, əksinə siz bizim ətrafımızda o böhranları yaratdınız, sonra təxribatlar həyata keçirdiniz, biz gücləndik. Və indi artıq biz sizə böyüklüklə, centilmen sayağı artıq sülh təklif edirik və bunu nəyə görə elə istəyir Ermənistan olsun, istəyir Ermənistan plus olan dairədəki qüvvələr zəiflik kimi qarşılamalıdırlar? Nəyə, nədən gəlir bax bu məntiq? Gəlin, demək, Ermənistan plus dövlətləri ilə bağlı Ağaz müəllimlə siz bir kontekstdə bunu müzakirə etdiniz və mən razıyam tamamilə. Həmin o ölkələrin, qrupların anti-Azərbaycan siyasətindən bağlı. İkinci kontekst var. İkinci kontekst ondan ibarətdir ki, Ermənistanı bugün havadarlıq edən ölkələrin əsas hədəfi bir tərəfdən əgər onlar Azərbaycana qarşı belə deyək də, öz siyasətlərini ortaya qoyularsa, digər tərəfdən bu geosiyasi kontekstdə müzakirə edilməlidir. Yəni onların region ölkələrinin və regiondan uzaq olan ölkələrin bir-birlərinə qarşı mübarizəsi və bir-birlərinə qarşı mübarizəsində Ermənistandan istifadə etmələri, bir-birlərinə qarşı mübarizəsində Gürcüstandan istifadə edə bilmələri, amma Azərbaycandan istifadə edə bilməməliləri. Bizim lehimizə olan burada məqam ondan ibarətdir ki, həm Rusiya, həm İran Azərbaycanın gələcək xarici siyasət fəlsəfəsinin nədən ibarət olacağını bilir. Bu ondan ibarətdir ki, Azərbaycan balanslı siyasəti davam etdirəcək. Azərbaycan onlarla hərbi təşkilatlarda olmayacaq, amma eyni zamanda Qərbin də yer aldığı hərbi təşkilatlarda olmayacaq. Bloklardan kənar siyasət yeridir. Azərbaycan Avropa İttifaqına üzv olmayacaq. Və NATO-ya üzv olmayacaq. Bütün bunları bilərək, Qərb çox yaxşı bilir ki, və ümumiyyətlə Qərb və Rusiya qarşı durmasının əsas məğzi ondan ibarətdir ki, 90-cı illərin əvvəllərindən başlayaraq ilk hədəf keçmiş SSR-nin, daha doğrusu SSR-nin dağılması və Qərb bloku arasında, ortasında bir sosializm düşərgəsi var idi, hansılar ki, orta xəttdə idi. Rusiyanın istəyi ondan ibarət idi ki, onlara toxunulmasın, onlar nə şərqdə, nə qərbdə olsunlar. Amma qərb onları götürdü. Daha sonra Şərqi Avropanın digər torpaqlarında irəliləməyə başladı. Bu kontekstdə bizim lehimizə ola biləcək məqamlardan biri, həm də ondan ibarətdir ki, əgər Ermənistan, Nikol Paşinyanlı Ermənistan bugün Avropa İttifaqına üzv olmaq istəyirsə, əgər Ermənistan qərbə inteqrasiyasını özünün əsas hədəfi qoyursa, bunu həm də durdura biləcək bir məqam var. Birincisi, Cənubi Qafqazlığın hansısa bloka daxil edilməsi bu ciddi şəkildə geosiyasi mübarizə olacaq. Yəni, Azərbaycan kənarda qalsa da bu Azərbaycana toxunulan bir məsələ olacaq. Çünki Ermənistan sərhədlərimizin yaxınlığında əlbəttə biz bilirik Rusiyanın dövlət məsələ reaksiyası nədən ibarət yani, olacaq. Yəni hipotezə kimi biz bunu hə. Hipotetik bəli məsələlərə baxsaq. Deməli belə bir məqamda Ermənistanın Avropa İttifaqına üz olmaması üçün nə mane ola bilər? Nə bunun yolunu kəsə bilər? İndiki iqtisadi asılılıq və siyasi asılılığı mən qoyuram kənara. Ermənistanın sülhə getməməsi və yaxud Ermənistan şərti sərhədlərində yeni bir konfliktin yaranması.
Çünkü biz bilirik ki, eğer bir ölkə diğer ölkəlerle münaqişələrdirsə, onun Avropa İttifaqına kabul olunması bir mənalı şəkildə mümkün deyil. Çünkü münaqişəli ölkə. Üzr istəyirəm sizdən. Sadəcə burada biz qərblilərin çox belə deyək, çirkin oyunlarının şahidi oluruq. Çünki baxın, elə indiki şəraitdə bunlar həm də Ukraynanın Avropa İttifaqına cəlb olunması məsələsini gündəmə gətirirlər. Yani bu axı inandırıcı görünmür. Birinci, hansı Ukraynanı siz orada dəvət edirsiniz? Müharibədə qanlı şərait olan Ukraynanı. Sizə o münaqişəli ölkə, demək Avropa qoyduğunuz Ukrayna. Hə, və həm də indi hələ ona köməklik göstərmək məsələsində bir konsensus da tapa bilmirsiniz ki, 50 min milyard verəcəksiniz, 100 milyard verəcəksiniz. Bəli, bəli. Düz deyirsiniz. Yəni mən demək istəyirəm ki, burada bu çirkin oyunların hamısı onun üzərindədir ki, bunlar bu qeyri-müəyyənlik situasiyasını şübədə saxlasınlar. Bir dəqiqə mən başa deyirdim, bir dəqiqə mən davam etdirim zəhmət olmasa. Burada mən qərbi nəzərdə tutmurdum. Bu münaqişənin olması qərbə deyil, regional ölkələrə sərf edir. Çünki regional ölkələr bunu məqsədə çatsalar, Ermənistanın qərbi inteqrasiyasını dayandırmış olarlar. Bu bir istiqamət. İkinci istiqamət isə ondan ibarətdir ki, sizin də artıq dediyiniz kimi həmin o məsələyə gəlirəm. Parçala və hökümranlıq et prinsipi, əgər Ermənistana gələrsə, bu artıq qərbin prinsipidir, parçala və hökümranlıq et. O zaman biz bölgədə nəyə şahid olacaq? İnsanların, əhalinin, mülki əhalinin həlak olmasını və yenidən bölgədə yeni bir böyük çatların əmələ gəlməsini. Yəni bu və yaxud digər şəkildə 2024 və 25-ci illərdən başlayaraq, kiminsə istəyindən asılı olub-olmayaraq, qlobal güclər arasında Cənubi Qafqazda mübarizə güclənəcək və buna görə də Azərbaycan indiki kimi güclü, sabit olmaqda davam etməlidir. Və burada biz nəyi görürük? Biz burada onu görürük ki, Prezident İlham Əliyev bunu deyərək heç də belə deyək də, hansısa məsələlərdə belə deyək, fərqli rakursu təhlil etmədi. O dedi ki, 2003-cü il Azərbaycanda yeni bir mərhələdir. Niyə? Çünki 2003-cü ildə hakimiyyətə hansısa digər siyasi partiya gəlsəydi, nə baş verəcəkdi? Yəni, Heydər Əliyevin qoyduğu siyasətin təməli bəli, artıq möhkəmlənirdi və o siyasət davamını tapacaq yoxsa yox? 2003-cü il hansı il idi? 2003-cü il o il idi ki, Azərbaycanda radikal müxalifət, qərbdən maliyyə alan müxalifət ciddi şəkildə nəyin bahasını olursa olsun, hakimiyyətə gəlmək istəyirdilər. Elə 10 il əvvəl də. Çox yaxşı bizim xatirimizdədir ki, Azərbaycanda olan liberal qrup, liberal kəsim Azərbaycan hakimiyyətinə təzyiq edirdilər ki, biz balanslı siyasətdən əl çəkək, Azərbaycan bir blok qəlbi üzünü tutsun və bununla da hər şeyi həll etsin. Amma Azərbaycan etdi, əslində Azərbaycan yeri gələndə Ermənistanda da daha çox qəlbi inteqrasiya oldu. Amma əlbəttə, siyasi risklər iqtisadi cəhətdən qəlblə enerji siyasətini elə qurdu ki, qərb istər-istəməz hansısa məqamda Azərbaycana vurğu etməyə başladı. Baxmayaraq ki, şərq tərəfdaşı ölkələrinin hamısı Avropa İttifaqı ilə, əməkdaşlıq ilə bağlı yeni saziş imzaladılar, amma Azərbaycan həmin o sazişi imzalamadı. Amma kim qalib gəldi? Biz o xəritələrə baxsaq, o ölkələrə baxsaq. Biz qalib gəldik. Və bugün də, cənab prezident nə deyir? Qarabağ məsələsi. Həllini tapandan sonra o milli ideologiya demədi, milli ideya dedi. Yəni ideologiya, azərbaycançılıq və s. öz yerində qalır. Amma milli ideya ilə bağlı yeni hədəflər, mən çox əminəm ki, cənab prezidentin o ürəyində var. Hansı hədəf? O prinsip etibarilə dünən dedi, bu Azərbaycanın tarixi ilə bağlıdır, bu Azərbaycanın dünəni ilə bağlıdır. Və keçmişimizlə bugünümüz belə və gələcəyə atdığımız o qara ləkələrimizin əlbəttə onlar hamısı. Yəni bir sözlə cənab prezidentin dünənki çıxışı yeni Azərbaycan Azərbaycan dövlətçiliyində yeni mərhələnin nədən ibarət olacağının bir işartısı idi və bizim üçün Cənubi Qafqaz ətrafında baş verənləri nəzərə alsaq çox çətin geosiyasi çaxnaşmalar dövründə məhz bu milli ideya, məhz bu prinsipiallıq xalqımızın xilası olacaqdır. Əlbəttə, Tofiq sağ olsun. Bizim çox az vaxtımız qalır, qısaca deyəcəm. Zahir mənimə qulaq astım. Yəni mən o qədər dərindən o dünya siyasətini açıqladı ki, səmimi deyəcəm, biraz hipnoz oldum mən. O qədər
qarşıqlıqları açmağa çalışdı, düğünləri açırdı bir-bir. Mən deyərdim ki, bu proseslərdə mən bir mistika da görürəm. Cənab Prezident Xankəndə bir söz dedi, mən demişdim ki, Şuşa bizim zəfərimizin simvoludur. Amma demək ki, Xankəndə də var imiş. Bəzən o torpaqlar da bizi qəbul edir. Bəzən materiya bu torpağı, bu dövləti, Cənab Prezidentin özünü, bu ilahi hikmət, onun zəkası, baxın gedişlərə, baxın necə Azərbaycanı bütün maneələrdən çıxardır. O özü bilir məsələnin dərinliyini. Yəni, bu məsələlərdə biraz da belə bir şey var, Cənab Prezidentin bu ifadəsi ilə bitirmək istəyirəm və bunu mütləq deyəcəm. Cəbrail də dedi ki, nə qədər silahın olsun, nə qədər sursatın olsun, nə qədər gücün olsun, iradə, döyüş əzmi, əskərin gücü, zabitin şücayəti məsələləri həll edir. Mən bunu araşdırdım. Axtar bir nöqtə vururam. Quran-ı Kerimdə Ənfal surəsində bir şey yazılır. Yazır silah, sursat, güc deyil. Allahın iradəsidir qələbəni verən. Mən belə düşünürəm, bütün bu qarma-qarışıqlıq düyünləri də Cənab Prezidentdə bir ilahi hikmət var ki, o torpaqlarda məscidlərimizi, ziyarətgahlarımızı, milyonlarla şəhidlərimizi, milyonlarla Zəngəzurda 160 kənd qırıblar, Dəryələzdə, digər etnik təmizləmələrlə o torpaqları işğal edə bilər. Belə qovum eləmiyiblər 88-ci ildə. Mən deyirəm ki, biz bunun qədrini bilməliyik və bu yeni dövr həmin o qiymətləndirməklə tamamlanmalıdır. Bəli, əlbəttə. Çox sağ olun, hörmətli qonaqlarımız və burada həqiqətən də obyektiv reallıq ondan ibarətdir ki, Azərbaycan dövlətinin rəhbəri, lideri, silahlı qüvvələrimizin ali baş komandanı bu çox şaxəli, çox aspektli fəaliyyətində düşmənə bir dənə də olsun ipucu vermədi ki, onlar ondan istifadə eləsinlər, Azərbaycana təzyiq göstərsinlər. Onların təzyiqləri hamısı yox yerdən çıxan yanaşmalardır və onlar sadəcə belə müasir düşüncəli, islahat pərəst, dövlət başçısının uğurlu obrazını sadəcə qəbul edə bilmirlər, həzm edə bilmirlər. Amma bu da həqiqətən də onların zəifliyinin təzahürüdür. Və güclü olmaq həmişə şərəfdir, həmişə üstünlükdür və həmişə də gələcəklə bağlı ümiddir. Və bizim ümidimiz əlbəttə ki, həmişə doğru olacaq. Çox sağ olun, hörmətli qonaqlarımız, hörmətli tamaşaçılarımız ki, diqqət bizə yetirdiniz, diqqətinizi bizdən əsirgəmədiniz və əlbəttə ki, biz növbəti proqramlarımızda hələ Prezident İlham Əliyevin yerli televiziya kanallarına verdiyi müsahibəyə dönə-dönə qayıdacaq. Çünki orada çox saylı və diqqət çəkən məqamlar və məzmunlar var. Salamat olun, efirdə görüşənədək.